Azərbaycan ordusunun bölmələri Kəlbəcərə iki istiqamətdə daxil olub. Bir qaz xəbər verir ki, bu haqda Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərcahlı məlumat verib. O qeyd edib ki, bu Göygöl rayonunun Toğanlı kəndi və Daşkəsən istiqamətləridir. Hazırda bölmələrimizin hərəkəti davam edir və bölmələrimiz müəyyən olunmuş marşrutlar üzrə həmin məntəqələrə çıxacaq. Azərbaycan ordusu Kəlbəcəri tam nəzarətə götürəcək. Vaqif Dərcahlı əlavə edib ki, noyabrın 25-i gecə saatlarından mühəndis işləri görülüb. Ərazilər, yollar, çətin keçilən dağlıq yollar minalardan təmizlənib. Döyüş, avtomobil texnikalarının və şəxsi heyətin Kəlbəcər istiqamətində keçidi üçün hər cür rahat şərait yaradılıb. Bildiyiniz kimi, Kəlbəcər hündür dağlıq ərazidir və hündürlük demək olar ki, 3500 metrdən artıqdır. Azərbaycan ordusunun bölmələri belə ağır şəraitdə Kəlbəcərə daxil olaraq oranı nəzarətə götürəcək. Bölmələrimiz ilk olaraq hərəkət edərək Azərbaycanla Ermənistan arasındakı dövlət sərhədinə çıxacaq və yüksəkliklərdə mövqeylər tutulacaq. Digər istiqamətdə isə üç tərəfli bəyanatla müəyyən edilmiş ərazi olacaq. Bu barədə sonradan məlumat veriləcək, deyə bildirib.